Kreşan da mənə mənfi xüsusiyyətlərimi tərk edib. Onun yerinə müsbət xüsusiyyətlərimi daha da artırmağıma, eyni zamanda şablonlaşmış düşüncəyə sahib insanlardan uzaqlaşıb, axtardığım, amma tapa bilmədiyim o çevrəni tapmağıma yardımcı oldu. Kreşan da mənə bu fərqindəliklər yaşadıqdı. Əsasən də həyatımda baş verən mənfi hadisələrə baxış bucağımı dəyişdirdi. Ən əsas da yəni bunda yardımcı oldu mənə Kreşan da. Mənim əvvəl düşüncəm çox fərqli idi. Mən ətraf düşüncəsindən çox hərəkət edən bir olmuşam. Filan kəs nə deyər, filan kəs nə deyər deyə hərəkət edirdim. Amma Kreşandan sonra artıq mən özümü tapmışam. Öz qərarlarımı özüm verirəm, öz düşüncəmlə hərəkət edirəm. Həqiqətən bunu mənə qərarlarımda çox böyük kömək olur. Heç bir zaman özümə vermədiyim sualları burada gördüm. Bu da mənim həyatıma böyük bir təsir göstərdi və bir möhtəşəm bir layihədir bu. Kreşan da mənə öncəliklə davamlı bir şeylər eləmək vərdişi yaradıb. Ən əsası sevdiyim işləri ertələmə problemimi aradan qaldırıb. Ən azından ertələdiyim şeyləri necə dayandıracağımı bilirəm hal-hazırda. Ertələmə problemimi tamamilə aradan qaldırmışam deyə bilərəm. Kreşan da qoşulanda bir sıra problemlər vardı. Və o problemlərin həllində çox kömək oldu. Bunlara misal olaraq özgüvən, davamlılıq, planlama və başqa problemləri qeyd edə bilərik. Yəqin ki, hər birimiz Harry Potter-ə baxmışıq. Yəni, hətta mən dəfələrlə baxmışam. Mənə görə Crescendo Harry Potter-dakı Hogwarts qatarına bənzədirəm. Elə düşünün ki, ora Crescendo-nun bütün marafonçuları minib və biz başqa bir aləmə gedirik. O aləmdə tamamilə heç kimi tənqid etmir. Hamı bir-birinə fayda verir, eyni zamanda fayda alır. Crescendo-nu ifadə eləmək çətindir biraz və hətta deyə bilərdik ki, Crescendo ifadə olunmur. Bunu Crescendo-çuların dili ilə desək, Crescendo sadəcə yaşanır və qoşulmazdan əvvəl mən də çox axtarırdım ki, Crescendo nədir, necə ifadə olunur, yəni əsas məğzi nədir. Tam olaraq istədiyim kimi sualı tapmadım, amma gəldim yaşayandan sonra gördüm ki, həqiqətən Crescendo ifadə olunmur, yaşanır. Ən böyük problemlərindən biri planlama oldu. Crescendo-ya qoşulduqdan sonra isə bu planlama probleminin öhdəsindən gəldim və bu mənim həyatımda böyük bir təsir göstərdi. Mən özümdən deyim, mən niyə Crescendo-ya qoşulmuşam? Birinci bundan başlamaq istəyirəm. Ətrafında olan insanların, Crescendo-ya qoşulan insanların uğurlarına baxıb qoşulmuşam. Bu, birinci Səbuhi Ağayev mentor olaraq onu örnək götürmək istəyirəm ki, bu adam Crescendo sayəsində ayrıcını aldı, xaricdə təhsilini davam etdirdi və gördüm bu insan artıq hava gedir. Mən də bundan sonra qərar aldım ki, Crescendo-ya qoşulmalıyam. Niyə də qoşulmamalıdır? Bir şeyləri eləmək istəməmək deyə bir şey yoxdur insanın təbiətində. Bir şəkildə hər kəsin istəyi var. O istəyi eləmək istəmirsə, qoşulmaz. Niyə kimsə Crescendo-ya qoşulmalıdır? Mənə bir dənə feedback verin də, niyə qoşulmalıdır? Abi, bunu qoyarsan bir də. Crescendo-nu necə ifadə edərdin? Crescendo-nu sağlam mühit deyə ifadə edərdim. Niyə sağlam mühit? Çünki ortamda olan hamı bronx et. Başdan başla, təzdən başla. Bu gəl bilir, çıxın. Çox bir qalmaq. Heç kim bronxunu sağlamdan bilir. Deniz keyfət mövzudur. Deniz keçsin. Keyfət mövzudur. Bu qəşəlik, çox qəşəlik. Crescendo mənə görə nədir? Crescendo mənə görə potensial mənim kəşfidir. Hansı ki, siz bura qoşulursunuz və dost çevrəniz, əslində dost çevrəniz deyəndə Crescendo çevrəniz, hansı ki, sizinlə sonradan dost olurlar. Mentorunuz və webinarlar sayəsində və Crescendo-nun sizə təqdim etdiyi digər alətlər, məsələn, burada məktublar misal ola bilər. Orada çox yaxşı suallar var. Bununla siz potensial məni kəşf edə bilirsiniz. Hansı ki, o daxilinizdədir və siz bu müddət ərzində qorxubsuz onu üzə çıxarmağa. Bura qoşulandan sonra artıq müəyyən müddət ərzində siz yavaş-yavaş bunu daxildən artıq xaricə doğru dəyişməyə başlayırsınız və həmin o potensial mənim 100% olmasa da müəyyən bir dərəcəsini artıq gəlib çatırsınız. Və bu məndə də belə oldu. Bizdə, məsələn, Master Chef-in Crescendo versiyası var idi, Casper Chef. Burada biz də mən 5 qrup halında yapışdıq, çox əyləncəli idi. Ən sevdiyim hissəsi də o yeməklərin dadılması, birlikdə əyləncəli. O qaçaqaç, yəni nəyə də sözləyərdi, ən sevdiyim hissələrdən biridir. Bir də
turlarda en çok sevdiğim şeylerden biri turlarda iştirak eləməkdir ki, həm o məsafələri baxmaq, həm hiking eləmək, hiking edərkən yanındakıyla onların o təcrübələrindən, mentorlarından olan söhbətlər çox maraqlı keçir. Bir də piknikləri heç vaxt deməsəm olmaz, çünki çox iştirak edirdim pikniklərdə. Qışın bu da əldə elədiyim çox şeyi pikniklərdə olan söhbətlərdən əldə elədim deyə bilərəm. Bir digər nüans, Hüseyin Hazar çəkmədiyi brainstormudur. Hansı ki, kreşonla başlayır, bir müddət davam edir. Ondan sonra bizim Facebook qrupumuzda canlı olaraq kim milyoner olmaq istəyərin kreşon da variantı olur, onlar da brainstormudur. Maraqlı suallar olur və canlı olaraq növbə iştirakçılar qoşulur. Mən bu çox xoşuma gəldi, hətta bunu qruplarda da edirdim özüm ki, gözləyə bilmirdim ki, canlı açılsın, suallar olsun. Özüm qrupa keçirirdim. İkinci turlar idi, turların çoxunda iştirak etmişəm, bələdçiyəm. Yolları çox yaxşı tanıyam, insanları azdırmadan, hədəfədə olaraq sarabilirəm. Bundan başqa Crescendo'nun daxilində Crescix adlı yarışmalar keçirilir. Daha doğrusu bu Crescix bizim bildiyimiz bu məşhur TEDx çıxışları var ki, onun Crescendo'ya uyğunlaşmış formasıdır. Crescix'da biz TEDx'de olduğu kimi 10 dəqiqə müddət verilir və bu 10 dəqiqə ərzində özümüz üçün uğurlu hesab elədiyimiz mövzular haqqında danışırıq və yaxud da ki, öz həyat təcrübəmizdə yaşadığımız və bu həyat təcrübəmizdə olan şeyləri başqaları ilə bölüşərək onlara da fayda verəcəyini düşündüyümüz mövzular haqqında 10 dəqiqəlik çıxış hazırlayırıq. Bunu təqdimat şəklində digər dostlarımıza da nümayiş elətdiririk və bununla da göstərmək istəyirik ki, biz sizə də öz öyrəndiklərimizi daha çox dostlarımızla paylaşaraq onlara öz dəstəyimizi göstəririk. Arxa fonda bizim suallarımızı verən Xədicə xanıma təşəkkürlərimizi bildiririk. Həmçinin Səbuhi bəyə. Nətər düşür orada?